Görkəmli coğrafiya alimi, dövlət mükafatı laureatı, Azərbaycan coğrafiya cəmiyyətinin prezidenti, Azərbaycan Milli Elmlər Akademiyasının Akademik Həsənəliyev adına Coğrafiya İnstitutunun direktoru Akademik Ramiz Məmmədov 71 yaşında vəfat edib. Ramiz Mahmud oğlu Məmmədov 1950-ci il fevralın 4-də Gürcüstan Respublikasının Qardabay rayonunun Qaracalar kəndində Ziyalı ailəsindən doğulmuşdur. 1967-ci ildə orta məktəbi, 1972-ci ildə Azərbaycan Dövlət Universitetinin Fizika fakültəsini bitirib. O elmi fəaliyyətə 1970-ci ildə Azərbaycan SSR Elm Akademiyasının Coğrafiya İnstitutunun Xəzər dənizi problemləri mərkəzində başlayıb. Allah rəhmət eləsin.